Demek bugün Tofiq Yaqubliyə hökm oxunması gözlənilir. Biz hamımız bu prosesi izləmişik. Proses tamamilə quramadır. Məhkəmə adına yaraşmayan bir prosesdir. Tofiq bəy bütün proses boyu hər şeyi ifşa eləyib, bu cinayət işi onun üçün quraşdırılıb, əvvəlcədən izlənilib və bu proses quraşdırılıb onun üçün. Proses artıq ifşa olunub. Bugün indi hökmü gözləyirik. Hökmdən sonra hökmə münasibət bildirəcəyik. Amma bəri başdan artıq deyə bilərik ki, proses faktiki qapalı keçirilib. Prosesdə Tofiq bəyin özünü müdafiə imkanları olmayıb. Vəkillər tərəfindən qaldırılan vəsadətlərin heç biri təmin olunmayıb. Ümumiyyətlə, iş siyasi işdir. Qətiyyən təəccüblü olmayıb Tofiq bəyin həbs olunmağı. Bu bir sifarişli işdir. Tofiq bəy məhz siyasi sifarişlə həbs olunub. İlham Əliyevin 19 mart çıxışından sonra müxalifəti təcrid etmək lazımdır çıxışından sonra həbs olunub. Siyasi işdir. Onun heç bir günahı yoxdur. Və bugün faktik olaraq Tofiq bəyə müxalifətçi mövqeyinə görə bu cəza verilir. İndi biz hələ ki gözləmək istəyirik ki, görək son qərar nədən ibarət olacaq. Bugün hər halda son qərar olacaq. Biz də o son qərara münasibətimizi ifadə eləyəcəyik. Çox sağ olun. Əli bəy, bir iki sualım var zəhmət olmasa. Amerikanın səsi üçün. Siz sosial şəbəkələrdə qeyd edirsiniz ki, hazırda izolyasiya şəraitində yaşayırsınız. Evinizin telefon əlaqələri, evinizin internet əlaqələri tamamilə kəsilibdir. Vəziyyət necədir indi? Heç nə dəyişmir. Hətta telefon da deməli saat 8-dən sonra keçirilir. Mobil telefon saat 8-dən sonra keçirilir və özünüz də zəng eləyib dəqiqləşdirə bilərsiniz. Nəinki internet, hətta mobil telefondan da istifadə eləməyimə problem yaradılır saat 8-dən sonra. Gün ərzində də internet imkanları, amma indi artıq sərt karantin devri deyil. Ona görə mən əlbəttə adamlarla ünsiyyətdə oluram, özüm harasa gedirəm, yanıma iki dostlar gəlir. Ona görə o əvvəlki qaydada 100%-li izolyasiya deyil. Xəbər tuta bilirəm baş verənlərdən, amma vaxtında münasibət bildirə bilmirəm, canlı yayımlara çıxa bilmirəm. Bu bir siyasi təqib formasıdır və əslində elə, bax, mənə qarşı olan bu internet blokadasıdır. Tofiq bəyin bu sifarişli məhkəməsi 14 iyul Qarabağ mitingindən sui-istifadə edərək Xalq cəbhəsinin onlarla fəalının həbs edilməsi. Bunların hamısı vahid bir planın tərkib hissəsidir. Bu vahid plan Azərbaycanda Milli Şuranın Xalq cəbhəsinin simasında real müxalifəti sıradan çıxarmaq planı idi. Və Tofiq bəy də həmin planın tərkib hissəsi olaraq şərlənərək həbs olunur. Bu izolyasiya şəraitində ailənizin qida ilə təmin edilməsi və digər ərzaq məhsullarından təmin edilməsi necə həyata keçirilir? Yəni, orada problem yoxdur. Deməli, orada problem yoxdur. Demək, o sahədə problem hiss eləmir. İndi necədir vəziyyətiniz? Ailə üzvləriniz, özünüz sərbəst hərəkət edə bilirsinizmi? Hərəkətimdə hər hansı məhdudiyyət yoxdur. Başı şəhər içərisində onu hiss eləməmişəm. İzlənirəm, amma buna mən artıq alışmışam. 10 illərdir ki, izlənirəm. Siz də bilirsiniz, Azərsel şirkəti bəyanat verdi ki, sizin internet şəbəkənizin kəsilməsi, yəni təhlükəsizlik məsələləri şirkətlə bağlı deyil. Necə hesab edirsiniz? Məhkəməyə müraciət edibsiniz bununla bağlı, şikayətlər edibsinizmi? Nəticəsi nədir? Əlbəttə, mən deməli məhkəməyə müraciət eləmişəm, hələ o sərt karantin dövründə məhkəməyə müraciət eləmişəm həmin dövrdə. Və demək, təbii ki, rayon məhkəməsində istədiyim cavabı almamışam, mənim iddiam rədlidir. Həm də yeri gəlmişkən bu məsələdə iddiaçı qismində həm də mənim həyat yoldaşım iştirak edib. Çünki onun da telefonuna bu maniyəni yaradırlar. Apellyasiya məhkəməsi vermişik. Apellyasiya məhkəməsində də təbii ki, gözləmirdik ədalət bərqərar olsun. İndi iş artıq Ali Məhkəmədədir. Yəni, məhkəmə prosedurlarını aparıram. Amma mən də bilirəm ki, bunu Azərsel öz başına eləmir ki. Bu birbaşa dövlətin, daha doğrusu dövləti ələ keçirmiş hökumətin siyasətidir. Mətbuatda belə bir məlumat da yayılır ki, qonşularımızın mənzilindən istifadə edərək sizin yaşadığınız mənzil daimi nəzarət altındadır, yəni izləndir. Bununla bağlı nələr hiss edibsiniz? Ümumiyyətlə, məhkəmələrə bununla bağlı müraciət edibsiniz, yoxlanılsın. Təfərrüatları barədə danışmaq istəmirəm, amma əlbəttə mən bilirəm ki, sutkada 24 saat ərzində izlənmə altındayım. Amma kimə necə şikayət edeyim ki, mən ölkədə məhkəmə mi var? Ölkənin ən tanınmış müxalifət liderlərindən birini, Tofiq Yaqubunu bu şəkildə şərləyirlər. Azərbaycanda heç olmasa iki nəfər adam varmı ki, düşünsün, inansın ki, Tofiq Yaqublu
deməli o vintaçanla gedib bu vətəndaşı o şəkildə vurub. Ona Azərbaycanda kimsə inanarmı? Amma görürsünüz, 5 aydır artıq adamı həbsdə saxlayırlar. Yəni o cümlədən mənim internetimin kəsilməsi, telefonumun, yaxşı interneti hamı gəlib yoxlaya bilmir. Bax ki, mən onu harçənd ki, jurnalist araşdırmaları olub, çəkib göstəriblər. Amma saat 8-dən sonra hər kəsin, jurnalistlərdə var mənim telefonum. Zəng eləsinlər, baxsınlar, görsünlər, mənim telefonuma düşmək olurmu? Yəni bu birbaşa hökumətin verdiyi qərardır və ona görə də onun məhkəmələr tərəfindən düzələcəyini gözləmirəm. Bir də son Azərbaycan Xalq Cəbhəsi partiyasının partiyanın məlumatına görə 40-dan çox yəni fəalı həbsdədir. O cümlədən qeyd edirsiniz, 43 nəfər siyasi məqsədlərlə həbs edildi. Bununla bağlı mövqeyiniz, fikriniz nədir? Hökumətə bir çağırışınız, beynəlxalq təşkilatlara bir çağırışınız var mı? Bilirsiniz, mən biraz əvvəl dedim, bu bir hökumətin rəsmi siyasəti oldu ki, Xalq Cəbhəsini, Milli Şuranı bu şəkildə sıradan çıxarsınlar. Baxın, Xalq Cəbhəsinin rəhbər funksionerləri həbs olub. Rəyasət heyətinin 600 üzvü hal-hazırda həbsdədir. Fuad Qəhrəmanlı, Asif Yusifli, Məmməd İbrahim, Ayaz Məhərrəmli, Bəxtiyar İmanov, daha əvvəl Aqil Məhərrəmli, 3 şöbə sədrimiz həbsdədir. Babək Həsənov, Paşa Umudov, Elnur Cabbarlı və partiyanın digər strukturlarının, Ali Məclisin, Gənclər Komitəsinin, Təşkilat Şöbəsinin demək, əsas funksionerləri həbsdədir. Yəni, elə-belə sıradan da o 40 nəfəri tutmayıblar. Onların çoxsa ən fəal insanlardır. Məqsəd müxalifətin, təşkilatlanmış müxalifətin fəaliyyət imkanlarını minimuma endirməkdən ibarətdir. Dayandıram, sən çıx. Amma Azərbaycan hökuməti növbəti səhvini edir. Baxın görək nəticə nədən ibarətdir? Bəli, onlarla cəbhəçi həbs olunub. Buna görə onlarla beynəlxalq qınaq eşidib hökumət. Demək olar ki, dünyada bu bölgə ilə maraqlanan elə bir beynəlxalq təşkilat olmadı ki, Azərbaycan hökumətinin bu hərəkətini pisləməsin, eləmi? Dövlət Departamentinin 2 dəfə açıqlaması oldu, Avropa Parlamentindən sanksiya xəbərdarlığı gəldi, Avropa Şurasından xəbərdarlıq gəldi, ATƏT-də məsələ müzakirəyə çıxarıldı, Human Rights Watch, Amnesty International, Freedom House, beynəlxalq media, Washington Post başda olmalı, hamı yazdı bu barədə və tutaq ki, bizim təşkilatımızın onlarla üzvünün həbsi bizim hansısa kütləvi aksiyalar keçirmək imkanımızı məhdudlaşdırdı. Bəs xalq İndi gözümüzün qabağında hal-hazırda Belarus xalqı sübut eləyir ki, o istəyəndə, etiraz eləyəndə, hətta müxalifət liderləri və müxalifət partiyası olmayanda da o çıxıb sözünü deyə bilir. Ona görə də hökumətin həm Tofiq Yaqubluya qarşı elədikləri, həm bizim cəbhəçi fəallara qarşı elədikləri rasionallıqdan uzaqdır. Özlərini gətirib çıxardıblar sanksiyaların bir addımlığına. Bütün dünyada Azərbaycanı təcrid eləyirlər. Baxın, indi mətbuatda hay-küy salıblar ki, bəs yenidən demək düşmən hücum eləyə bilər, Qarabağda atəşkəs pozula bilər. Doğrudan da bəzi narahat edici əlamətlər var. Düşmən də yatmayıb, hazırlıqlarını görür. Amma Azərbaycan hakimiyyəti nə edir bu zamanda? Azərbaycan hakimiyyəti dünyadan Azərbaycanı təcrid eləyir. Mən sadaladım, təkrarlamaq istəmirəm. Bütün beynəlxalq təşkilatlar Azərbaycanın repressiv hərəkətlərini pisləyir. Bir sıra hallarda Azərbaycan hakimiyyəti Belarusla bir sırada durur. Bəs Qarabağ uğrunda mübarizə aparan hökumət bütün dünyanı bu şəkildə qarşısına alarmı? Bəs Qarabağ uğrunda Qublu kimi, Asif Yusifli kimi, Babək Həsənov kimi, Salih Rüstəmli kimi Qarabağ qazilərini şərləyib həbs eləyərmi? Bütün bunların hamısı Azərbaycan dövlətinə vurulan zərbədir. Nəticə etibarilə xalqın taleyinə çox təsir eləmir. Bəli, Xalq Cəbhəsinin hansısa kütləvi aksiyalar təşkil etmək qabiliyyətinə, imkanlarına müəyyən zərbə vurulub. Amma xalq istəyəndə, Xalq Cəbhəsi funksionerləri fəallıq eləmədən də, öncüllük eləmədən də xalq istəyəndə meydanları doldura bilər. Hökumətin son diyaloq çağırışlarına münasibətiniz necədir? Çünki bir sıra partiyalar görüşüblər, qeydiyyatdan keçiblər və ilaxıra və ilaxıra. Mən bilən son çağırışı yoxdur, elə əvvəlki çağırışlardır. Ona da biz münasibət bildirmişik. Biz prinsip etibarilə ölkədə problemləri diyaloq yolu ilə həllinə tərəflər olduğumuzu həmişə bildirmişik. Amma bu diyaloq olmalıdır, imitasiya yoxdur. Orada ölkənin ümummilli məsələləri danışılmalıdır. Bir diyaloqda ki, ölkədə qanunun aliliyi, seçki məcəlləsinin qəbulu, seçki islahatı, siyasi məhbusların taleyi, Qarabağla bağlı vəziyyət, müzakirə olunmayacaqsa, belə bir
diyalogda biz gedib öz şəxsi məsələlərimizi danışmağı biz bunu önəmli saymırıq. Əvvəlki mövqeyimizdə qalırıq. Bəs hökumətin son kadr dəyişikliyinə, yəni islahatlar prosesindən bağlı bəyanatlarına münasibət. Hansı islahat Tapdıq bəy? Görmürsüz ölkədə nə baş verir? Bu günləri onlarla insan günahsız şəkildə Qarabağ sevdalısı insanlar şərlənərək həbs olunur. Tofiq Yaqublu kimi insan bütün yüz minlərin gözünün qabağında şərlənərək həbs olunur. Adamlara işgəncə verilir. Hələ mən sizə deyim ki, həbs olunmuş cəbhəçilərin çoxu ilə ümumiyyətlə əlaqə yoxdur. Onların vəkil də buraxmırlar yanlarına, görüş vermirlər, telefon əlaqəsi belə vermirlər. Bir çoxuna işgəncə verilməsi haqqında məlumatlar var. Haradaymış o islahat? Sizin pasportunuzla bağlı məsələ nə yerdədir? Uzun müddətli məhkəmə proseslərinə gedib, hətta Avropa Məhkəməsində qərarı var. Bundan sonra nə yerdədir? Deməli, mənim pasportum 2005-ci ildə verilmiş. Mənim pasportumun verilməməsinin qeyri-qanuni olması haqqında Avropa İnsan Hakları Məhkəməsi 2016-cı ilin iyulunda qərar verib. Yəni 4 il keçib üstündən. O bəzən burada deyirlər, Avropa İnsan Hakları Məhkəməsinin qərarlarını güya bunlar yerinə yetirirlər. İstəyəndə yerinə yetirirlər. Deməli 4 ildir mənim pasport verilməyimlə bağlı Avropa İnsan Hakları Məhkəməsinin qərarı yerinə yetirilmir. İndi mənim həm Avropa Nazirlər Şurasına şikayətim var. Orada müzakirə mərhələsindədir. Həm də yenidən bir daha məhkəmə prosesi başlamışam. Demək, Avropa İnsan Hakları Məhkəməsinin qərarının yerinə yetirilməməsi ilə bağlı. Orada da artıq ilkin mərhələni keçmişik, apellyasiyanı keçmişik. Yaxın zamanlarda Ali Məhkəmədə baxılacaq. Amma bu məsələ də hüquqi deyil ki, məhkəmələr həll eləsin. Bir adama 15 il pasport verməmək əlbəttə ki, hüquqi məsələ deyil. Bu siyasi qərarla bağlı məsələdir. Başqa bir bəyanatınız varmı hökumətə, beynəlxalq təşkilatlara? Hökümdən sonra olacaq. Hökümdən sonra deməli açıqlamamız olacaq. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Biraz zəhmət olmasa məsafəniz biraz zəhmət olmasa hamı zəhmət olmasa hamı. Tofiq Yaqublu aclıq keçirir. Bunun nəticəyə, qərara bir təsir olacaq mı? Tofiq bəyin Qarabağ qazisinin ikinci dəfə artıq həbs olunan siyasi məhbusun, səhhətində bu qədər problemlər olan insanın aclıq keçirməsi ilk növbədə hamının vicdanını tərpətməlidir. Əlbəttə ki, vicdanını itirməyən insanların hamısına təsir eləməlidir. Fərqi yoxdur. Dövlət hakimiyyətini təmsil edir o adamlar, yoxsa sadə insanlardır, hüquq mühafizə orqanlarının əməkdaşlarıdır. Vicdanı olan hər şəxsə Tofiq Yaqublunun bugün yaşadığı bu problemlər təsir eləməlidir. O cümlədən Tofiq Yaqublunun son çarə kimi əl attığı həmin bu aclıq aksiyası həmin o vicdanları tərpətməlidir. Əli bəy, Tofiq bəyin timsalında xeyli sadə cəbhəçənin sonu yeni bir repressiyə dalğası adlandıra bilərik bunu. Sizcə gələcəkdə yəni bu hal ölkəyə necə təsir edəcək? İnsanların bu mübarizəyə gəlməsini, elə partiya sıralarına qoşulmasını necə təsir edəcək? Bilirsiniz, hökumətin əsas məqsədi elə qorxu yaratmaqdır cəmiyyətdə. Bir tərəfdən partiya fəallarını, Tofiq bəy kimi Milli Şuranın öncülərindən birini həbs eləməklə faktiki olaraq bu strukturlara, xalq cəbhəsinə, Milli Şuraya zərbə vurmalıdır. Bu tərəfdən də cəmiyyətdə qorxu yaratmalıdır. Amma Azərbaycan cəmiyyəti bundan çox keçib. Baxın, indiyə qədər minlərlə siyasi məhbus olub Azərbaycanda. Azərbaycanda indi yaşadığımızdan da qorxunc hadisələr baş verir. Nardaran əməliyyatı keçirilib, Gəncə əməliyyatı keçirilib, nəm tərtərdə insanları, hərbçiləri, heç bir günahı olmayan hərbçiləri işgəncə ilə öldürüblər. Nə olub? Azərbaycan cəmiyyəti qorxub, dağılıb, deyib ki, mən əsarətlə barışdım. Azərbaycan cəmiyyəti qorxaq deyil. Azərbaycan cəmiyyəti toparlanacaq, öz haqqını istəyəcək. Biz heç kimdən heç nə istəmirik ki, Azərbaycan xalqı çox təvəzzükar, öz haqqını yalnız istəyən bir xalqdır. Öz haqqını istəyən xalq da mütləq bir fürsət tapacaq ki, o haqqını istəsin və nail olsun. Əli bəy, indir istəyirəm. Azərbaycanda bugün məscidlər bağlanıb. Bilirsiniz, artıq məscid məhbusları, aşura məhbusları var. Bu məsələyə münasibətiniz necədir? Bilirsiniz, Azərbaycan hökuməti həddindən artıq çox su istifadə eləyir. Deməli, bu karantin dövründə çox su istifadə eləyir. Bu da həmin su istifadələrin biridir. Biz indi bütün dünyaya baxırıq. Azərbaycandan çox. Demək ki, xəstəliyin yayıldığı ölkələrdə məsafəni saxlamaqla, yeri gəlmişəm, bir daha xahiş edirəm, hamımız məsafə saxlayın. Hamımız saxlayın məsafəni. Məsafəni saxlamaqla məhkəməyə də getmək olar, məscidə də getmək olar, məktəbə də getmək olar. Bütün dünya necə biz deyilə. Niyə görə biz dünyadan bu qədər fərqləndik? Azərbaycanda heç də demək bu virusa yoluxanların sayı bütün dünyadan artıq deyil axı. Dünya ilə birgə hərəkət eləmək lazımdır və o cümlədən həmin o sosial məsafəni saxlamaqla məsciddə də bütün o
tədbirlər keçirilə bilər, məktəblər də açıla bilər, məhkəmələrdə də görmüşsünüz, biz buraxmırlar məhkəməyə. Nə dəxli var onun? Düz burada toplaşmışıq, avtobusda 40-50 adam bir yerdə toplaşır, amma məhkəmədə 10 adam biz gedib iştirak edə bilmərik. Bu, su istifadədir. Çox təəssüf, deməli, artıq hökm var. İcazə verin, hökm vardır. Saqib bəy. İçəridən gəldi. Seymur bəy. Deməli, artıq qərar var. Çox gözlənilməz. Çünki mövcud qanunvericiyə görə demək bu qədər hökm ola bilməz, qərar ola bilməz. Deməli, indi mən məlumat aldım ki, Tofiq bəy 4 il, 3 ay müddətinə azadlıqdan məhrum edilir. Çox ağır və haqsız bir cəzadır. Bir mənalı şəkildə bu cəzanı lənətləyirik. Tofiq bəyin həbs haqqında qərar formal olaraq prokuror, hakim tərəfindən səsləndirilsə də bu qərarın verən İlham Əliyevin özüdür. 19 martdakı çıxış, ondan sonraki olan nifrət çıxışları məhz buna gətirib çıxardı ki, Tofiq Yaqublu ikinci dəfə şərlənərək həbs edildi. Tofiq bəyin bu şəkildə şərlənərək həbs olunması Qarabağa münasibətli həm də. Tofiq bəy iki körpə övladını evdə qoyub, könüllü şəkildə Qarabağa getmiş, savaşa yollanmış bir vətən fədaisidir. Hər şey bir kənara. Təkcə buna görə Tofiq bəyə qarşı bunu etmək çox ciddi bir vicdansızlıqdır. Tofiq bəyin indi ikinci dəfə şərlənməsi Tofiq bəyə təkcə münasibət deyil, bütövlükdə Qarabağ qazilərinə və Qarabağa münasibətdir. Biraz əvvəl dedim, belə bir məlumatlar var ki, demək, yenidən Qarabağda savaş başlaya bilər. Bəs Azərbaycan hökumətinin belə bir zamanda atdığı bu addımın adı nədən ibarətdir? Hesab eləyirəm ki, Azərbaycan cəmiyyətinin bütün təbəqələrində, siz zəhmət olmasa, başqa da orada açıqlama var, başa düşün. Deməli, indi mən yekunlaşdırıram açıqlamanı. Azərbaycan cəmiyyəti bir mənalı şəkildə bu hökmü pisləməlidir. Azərbaycan cəmiyyəti bu vəziyyətlə barışmamalıdır. İndi hal-hazırda Belarusun nümunəsi göstərir ki, xalq istəyəndə onsuzsa, heç müxalifət liderləri də olmasın, partiyada olmasın, o sözünü deyə bilir. Azərbaycan xalqı bu günləri hər hansı səbəbdən əgər meydanlarda 100 minlər toplana bilmirsə, heç olmasa sosial şəbəkələrdə o 100 minlər etirazını eləməlidir və Tofiq Yaqublunun qanunsuz həbsinə öz münasibətini bildirməlidir. Gedəyin, demək ki, Hicar xanım açıqlama verir.